Salam değerli YouTube izleyicilerimiz. Bugün sizlere bir Ford Transit təklifimiz var. Avropadan elə indicə gəlib. Bu dəqiqə Gürcüstan-Azərbaycan sərhədindəyik. Bildiyiniz kimi bunları sürüb keçirmək olur. Yük maşını olduğu üçün yük maşınlarının yəni icazə var sürüb keçirməyə. Maşınımız Avropadan gəlib. 2008-ci ildir. 2-2 dizeldir. 2-2 dizeldir. Yəni ağır yüklər vurulmayıb, motosiklet ehtiyat hissələri işinə baxan firmanın maşını olub. Sireniyalarda cırıq söküb yoxdur, yəni sireniyalar səliqəlidir. Normal səliqəli maşın olub. 2-2 dizel kondisioner maşında var. Salonunu görürsünüz, hal-hazırda mən sizə hər tərəfə göstərim ki, yəni biləsiniz ki, nədən söhbət gedir, biz sizə nə təklif edirik. Ümumi olarak göstereyim. Baxın. Yani bu dəqiqə gəlib hiç maşın yolmayıb. Hiç morku eləməmişik maşına. İstəsəniz öz maya qiymətinə verəcəm. Yəni maşını onsuz da sürüb belə deyim Azərbaycana gəlirəm. Elə öz qiymətinə verəcəm sizlərə. Hə. Öz mayasına. Baxın hər tərəfli. Belə də dostlar, maraqlanan şəxslər 050-600-9950 WhatsApp-a yaza bilər, zəng vurmayın. Çünki, yenə dediyim kimi, telefonum roamingdədir. Cavlaya bilmirəm, çətinlik çəkirəm. Maşının altında məsələ. Göstərim, altı qəşəngdir, görürsünüz. Altı yaxşıdır, səli gəldi. Nömrəni bir daha qeyd edirəm, 050-600-9950 WhatsApp-dan buyurunuz, zəng vura bilərsiniz, yaza bilərsiniz. Bundan əlavə olaraq da Gürcüstandan istənilən ehtiyat hissələri zapças həll edirik, göndəririk sizlərə eyni nömrəni əlaqə saxlayaraq. İstənilən növ tapılmayan, tapılan ucuz qiymət ehtiyat hissələri misal üçün bu gördüyünüz BMW-li sökəcəklər dizeldir, 3 motor dizeldir. Tam salamat sürülən vəziyyətdədir. Sürülən vəziyyətdə bir maşındır. Bunu sökəcəklər, bunu da üstəndən BMW, yəni fərqi yoxdur, BMW olsun, nə Subaru olsun, Suzuki olsun, ürəyiniz nə istədi, buradan təşkil edəmək olar. WhatsApp nömrəmizə yazın, qeyd eləyin, hər an sizə lazım ola bilər. 050-699-50 dəyəri izləyicilərimiz, dəyəri dostlar, hər zaman komandamız sizin xidmətinizdədir. Özünüzdən və avtomobilinizdən müğayət olun. Sağ olun.